Vətən müharibəsinin şəhidləri sırasında Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin əməkdaşları və könüllüləri də var. Onlardan biri Cavanşir Həmidlidir. Lerik rayonunun Çayrut kəndindən olan Cavanşir hər zaman özündən sonra bir ad qoymaq istəyirdi. İstəyinə nail oldu və adların ən yüksəyini, şəhid adını qazandı. 2019-cu ilin iyul ayında həqiqi hərbi xidmətə çağırılan Cavanşir vətən müharibəsi zamanı ön sıralarda yer aldı. Füzuli Cəbrayıl istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu. Cavanşir vətən yolunda, torpağımız uğrunda, bayrağımız uğrunda canından keçdi. Bu çox qurur vericidir mənim üçün. Mən bugün fəxr edirəm oğlumla ki, torpağımız uğrunda canından keçdi. Ayın 27-si onlar müharibəyə getdi. Mən həmən günü onunla danışdım, ayın 27-si danışdım onunla. Bacım oğlum zəng elədi, Cavanşiri televizorda göstərdilər, internetdə. Onu çəkib, onu mənə göndərmişdi. Kardeşimiz de orada. Selamlar. Nasılsın, iyisin? Allah'a emanet. Altısında zəng çatmadı. Yetisində də zəng çatmadı ona. Özü də zəng eləmədi. Yetisi gün ortadan sonra mənə dedilər ki, Cavanşir yaralan. Sən demək ilə mənə aldadırlarmış, mənə demirlərmiş, şəhid olurmuş. Cavanşir də kəndimin, rayonumun, nəmin, elimin, obamın, dövlətimin bir fəxrinə çevirdi, bir qurur mənbəyinə çevirdi Cavanşir. Cavanşir Həmidli 2018-ci ildən Regional İnkişaf İctimai Birliyinin könüllüsü olub. Könüllülük fəaliyyəti dövründə İctimai Birliyin həyata keçirdiyi bir sıra layihələrdə, tədbirlərdə, sosial aksiyalarda fəal iştirak edib. İştirak etdiyi bütün sosial aksiyalarda, bütün layihələrdə Cavanşir ürəklə, könüllə, könüllü fəaliyyətini davam etdirirdi. Şəhidimiz bütün Azərbaycanın gənclərinin ürəyində daima bir könüllü olaraq, əbədi olaraq yaşayacaq. Cavanşir Həmidli Lənkəran Dövlət Universitetinin məzunu olub. Onun qrup yoldaşları, uşaqlıqdan bir yerdə böyüdüyü sinif yoldaşları qəhrəman şəhiddən ağız dolusu danışır. Cavanşir həm dost kimi, həm bir sinif yoldaşı kimi, həmişə mərd sözündə, əməlində həmişə mərd bir oğul olub. Yəni, Cavanşir həmişə özündən sonra ad qoymaq istəyirdi. Bizlərə deyirdi ki, mən ad qoyub gedəcəm. Yəni ki, axırda bu vətən müharibəsində o adı qazandı. Yəni, şəhidli zirvəsini ucaldı. Prezidentin sərəncamı ilə Cavanşir Həmidli ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.